Türkiye'li teleaparıcı Nagihan Alçı Twitter sayfasında Türkiye'de geçirilen prezident seçkisinin ikinci turunda Recep Tayyip Erdoğan'ı desteklediğine göre Sinan Oğan'ı ittiham edip ve onun milli kimliğiyle bağlı esassız ifadeler işledip. Axaras haber verir ki, Alçı Azerbaycan prezidenti İlham Əliyevin ünvanına hakikate uygun olmayan fikirler de yazıp. Sinan Oğan onun bu fikirlerine sessiz kalmayarak Nagihan Alçı'ya cevap verip. Nagihan xanım, hamı kimi siz də mənim keçmişimi qurdalayıb, qınamağa bir şey tapa bilməyəndə öz təxəyyülünüzü işə salmağa başladınız? Elə düşünürsünüz ki, biz sizin məqsədinizin Azərbaycan prezidentinin Türkiyədə daxili siyasətə qarışdığını iddia etmək və Türkiyədə anti-Azərbaycan cəbhəsi yaratmaq olduğunu bilmirik? Deyəsən, Azərbaycana giriş qadağanızın olmasının acısı hələ keçməyib. Qeyd edək ki, 2009-cu ildə Nagihan Alçı Azərbaycanın Qarabağ bölgəsinə qeyri-qanuni səfər edib. Buna görə də Azərbaycanda arzu olunmaz şəxslər siyasına salınıb.